CBC FM-də həftə ərzində ölkədə və dünyada baş verən əsas hadisələri həftənin aktual mövzularını təhlil etmək üçün studiyadayıq. Studiyada mənəm Sırabi İsmail Yaşıroğlu, qonağımız siyasi şərhçi Toğrul Allahverdilidir. Toğrulu bəy, xoş gəlmişsiniz. Xoş gördük. Həftə başladı Türkiyədən. Sokar'ın Türkiyə ofisinə hücum və bu hücumun arxasında dayanan qüvvələr kimləridir? Təbii ki, konkret hansısa ölkələrin adlarını çəkmək çətindir. Bəzi dairələr Azərbaycanı güya İsrailə neft satmaqda və İsrail-Fələstin müharibəsində qərəzli mövqeydə ittiham etmək istədilər. Kimlərdir bunlar? Bunlar Türkiyənin düşmənləri, Azərbaycanın düşmənləri, Azərbaycanın uğurunu həzm edə bilməyən qonşu dövlətinin Türkiyədəki agentura şəbəkəsi. Biz sosial şəbəkələrdə də həmin adlarını çəkdik. Hansı ölkəyə bağlı olduqlarını da dəfələrlə vurğuladıq. Bunlar İran xüsusi xidmət orqanlarının nəzarətində olan Türkiyədə onların əlaltılarıdır. Bu adamlar illər öncə Azərbaycan konsulluğuna hücum edən şəxslərdir. Bunlar illər öncə Azərbaycan Türkiyə qardaşlığını gözdən salmaqdan ötürü bütün çabalara, bütün olmazın olmaz iftiralar Azərbaycana atan şəxslərdir. Bilirsiniz necədir? Tək Türkiyədə deyil ki, içimizdə də xainlər var. Ölkəmizin içində də Türkiyə-Azərbaycan münasibətlərini qısqananlar, Türkiyə-Azərbaycan münasibətlərinə hər bir cəhdə iftira atmaq istəyən şəxslər var. Təbii ki, Türkiyədə də bunlar var. Bu şəxslər Sokar adı altında əslində hücumlar Sokara deyil əslində. Əslində hücumlar İlham Əliyev Ərdoğan qardaşlığınadır. Türkiyə-Azərbaycan birliyinədir, Turanadır. İlham Əliyev hər çıxışında Turanla bağlı. Türk dünyası ilə bağlı mesajlar verildikdən sonra bu çirkin iftiralar ortaya çıxır. Amma ədalət deyilən bir şey var, haqq deyilən bir şey var və bütün dünya bunu bilir ki, Müzəffər Ali Başkomandan Cənab Prezident İlham Əliyev dəfələrlə Fələstinlə bağlı öz mövqeyini ortaya qoyub, xalqımızın mövqeyini ortaya qoyub, dövlətimizin mövqeyini ortaya qoyub və bir neçə gün bundan öncə də Cənab Prezident hətta Fələstin sevdalısı kimi özü dünyaya təqdim edən siyasətçilərdən daha qətiyyətli, daha mövqeyli. O mövcəyə toxunacaq. Toxundu və məsələn dünyaya mesajını verdi. Həftənin digər diqqətimizi çəkən məqamı Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayanın Azərbaycanın da konstitusiyası dəyişdirilsin ki, biz də konstitusiyamızı dəyişdirək. Deyə bir ifadəsi idi ki, Azərbaycan Xarici İşlər Naziri məsələ ilə bağlı öz mövqeyini ortaya qoydu. Nə dəyişməyədi Azərbaycan konstitusiyasında? Hardan qaynaqlanır bu iddiyə? Bu iddiyə oradan qaynaqlanır. Bu əslində Azərbaycanla bağlı verilmiş bir mesaj deyil. Bu əslində Ermənistanın artıq öz konstitusiyasını dəyişməyə hazır olduğunu, sadəcə öz xalqını buna hazırlamağın bir mesajı idi. Mən belə düşünürəm, bunu başqaları necə düşünür deyə bilmərəm, mənim şəxsi fikrimdir. Çünki Ermənistanın artıq heç bir yolu yoxdur, konstitusiyasında dəyişiklik etməsi artıq labürtdür, vacibdir. Ermənistan mütləq və mütləq öz konstitusiyasını dəyişəcək. Bunu artıq Ermənistan siyasiləri etiraf edirlər, Ermənistan baş nazirindən tutmuş Xarici İşlər Nazirinə qədər etiraf edirsə, bu labürtdür sadəcə publikaya hesablanmış bir açıqlamaydı. Mən elə düşünürəm ki, bu Ermənistanın sırf özünə hesablanmış, öz publikasına hesablanmış bir mesaj idi. Bunu ciddiyə almaq o qədər də lazım deyil. İddia edirlər ki, Azərbaycan konstitusiyasının özəyi istiqlal bəyannaməsidir. Əlbəttə. İstiqlal bəyannaməsində Azərbaycan Respublikasının Azərbaycan Xalq Cumhuriyyətinin varisi olduğu müddiası Ermənistana təlaş yaradıb. Düşünürlər ki, biz bugün Ermənistan Respublikası ərazisinə iddia edirik və Azərbaycanın Qərbi Azərbaycanla bağlı siyasəti, üstəgəl Qərbi Azərbaycanın təbliğatı onlarda artıq bu iddianı irəli sürməyə bir səbəb yaradıb kimi ifadələr var sosial şəbəkələrdə və kütləvi informasiya vasitələrinin Ermənistan seqmentində. Ermənistan seqmentində çox iddialar var, amma Ermənistan ali rəhbərliyi də, Ermənistan siyasətçiləri də bilir ki, İlham Əliyev dediyini edən və dediyi sözü tutan bir şəxsdir. Cənab Prezident dedi, etdi. İlham Əliyevin dəfələrlə çıxışlar ki, biz Ermənistana ərazi iddiasında deyilik. Ərazi iddiası qaldırmırıq. Və bizim
sözümüz, yəni biz deyərsək bizim prezidentimizə söhbət gedir. Sözü bizim imzamızdır. Bunlar arxayın olmalıdırlar ki, biz Ermənistanda heç bir iddiamız yoxdur. Amma tarixi qaldırsaq, ədaləti bərpəra ilə istəsək, bəli, Cumhuriyyət dövrəyə qayıtmaq istəsək, bəli, təbii ki, Ermənistan Azərbaycan əraziləridir. Amma biz 2024-cü də yaşayırıq, 21-ci əsrdə yaşayırıq, heç bir dövlətdə bizim gözümüz yoxdur. Bizim olanı geri qaytarmışıq. Hansısa Mirzoyanın, hansısa qondarma bir ad özünə götürmüş, Ağrı adlı Ararat deyərək özünə təxəllüs edən, ad edən bir şəxsin Azərbaycan konstitusiyasını dəyişməlidir deməyi nə isə dəyişmir. Azərbaycan konstitusiyası ideal bir konstitusiyadır. Beynəlmi bir və dünyavi bir konstitusiyamız var bizim. Əslində və ədalətə əsaslanır. Və əslində bu gün özündə demokratiya deyən, demokratiyanın zatçı deyən ölkələrin çoxundan fərqli olaraq bizim konstitusiyamız sırf insanların, sırf vətəndaşların mövqeyindən çıxış edən bir konstitusiyadır. Ona görə də heç bir dəyişikliyə ehtiyac görmürəm. Heç bir dəyişiklik olacağını düşünmürəm. Amma Ermənistan konstitusiyasında mütləq və mütləq dəyişiklik olunmalıdır. Ermənistan sülh imzası istəyirsə, sülh barış istəyirsə, Türkiyə öz konstitusiyasında görsədən Türkiyə və Azərbaycana qarşı ərazi iddialarından imtina etməlidir. Azərbaycan prezidentinin Misir səfəri. Bütün diqqətlər o səfərdə idi. Və xatırlayırsınızsa, bir müddət əvvəl Misir prezidentinin də Azərbaycan səfəri olmuşdu və məhz həmin o səfərdə Azərbaycan Misir-Türkiyə əlaqələrində bir vasitəçi rolunu oynamışdı. Artıq Azərbaycanın nə qədər böyüdüyünün şahidi olduq biz həmin görüşdə. Bu görüşdə maraqlı detallarla yadda qaldı. Lap əvvəldən yox, elə ortadan başlamaq istəyirəm. Çünki məsələnin elə ortasında mərkəzdə dayanıb mərkəzi mövqeyimizi ifadə elədik. Fələstin torpağı ilə bağlı, İsrail-Fələstin müharibəsi ilə bağlı, Qüds ilə bağlı. O kadrları görəndə və o ifadələri eşidəndə ilk ağlına nə gəldi oğlan? İlham Əliyevin tarixi bir dövlətə, tarixi bir məmləkətdə tarixi bir səfər idi. Və bu səfər çoxların ağzını yumdu, çoxlarının gözünü açdı və çoxlarına göstərdi ki, sizin o sosial şəbəkələrdə haiküyünüz din pərdəsi altında maskalanıb anti-Azərbaycan Türkiyə münasibəti bəsləməyiniz əbəsdir. Prezident orada dəfələrlə qorunatışı Azərbaycan Fələstin dövlətinin qurulmasını dəstəkləyir. Azərbaycan qoşulmama hərəkatına rəhbərlik etdiyi, sədrlik etdiyi dövrdə belə bu məsələləri gündəmə gətirdi. Cənab prezident dəfələrlə çıxışında Qüdslə bağlı, Fələstinlə bağlı çağırışları, bəyanatları öz əksini tapmışdı. Amma yenidən cənab prezidentin Misirdə bu bəyanatları səsləndirməsi artıq Azərbaycan prezidentinin xarici səfərlərə gedərkən, həmkarları ilə görüşərkən öz problemlərimizi deyil artıq, şükürlər olsun, bizim elə bir problemimiz yoxdur. Artıq dünya liderləri kimi, bir dünyada söz sahibi olan bir siyasətçi kimi başqa xalqlarının problemlərini qabartması, Azərbaycanın artıq özünün deyil də əzilən xalqların yanında olması, tapdalanan xalqların yanında olması, bu bizim artıq regiondakı gücümüzü, Azərbaycanın regiondakı mövqeyini və prezidentimizin hansı bir ədidəyə, hansı bir siyasi gücə sahib olduğunu, hansı bir mövqeydə olduğunu göstəricisidir. Əslində bunları bəziləri həzm edə bilmirlər, bəzi siyasətçilər bunu həzm edə bilmirlər, amma lakin iki gün ərzində Azərbaycan mediasını kənara qoyuram, təbii ki, deyərlər ki, öz mediamızdır. Türkiyə və digər xarici ölkə medialarında bunun, bu səfərin tirajlanması, nəinki tirajlanması, gündəm olması, dəfələrlə təkrar-təkrar Türkiyə mediası, xarici media bunu flash xəbər olaraq, gündəm xəbər olaraq efirə verməsi bu göstərdi ki, artıq Azərbaycanla hesablaşmaq lazımdır və Azərbaycan artıq dünyaya yeni tezislər verir. Tezislərin artıq Azərbaycan hansısa prezidentin, hansısa dünya liderinin tezisini işləmir. Azərbaycan lideri özü dünyaya yeni tezislərlə çıxış edir. Bu mənim zənnimcə artıq bizim gücümüzün göstəricisidir. Misir-Azərbaycan əlaqələri ən yüksək səviyyədədir. İstər qoşulmama hərəkatında, istər İslam Əməkdaşlıq Təşkilatında Azərbaycan mövqeyini hər zaman dəstəkləyiblər. Misirlə əlaqələrin
tarixi xarakter daşıması da önəmli faktordur. Çünki olan Heydər Əliyevin də Misirə səfərləri olurdu. Və İslam həmrəyliyinin güclənməsində də həm Azərbaycan-Misir əlaqələri mühüm aspektdən həmişə qabarıb və diqqətimizdə olub. Bu səfərdə də biz eyni müddəaların və eyni yol xəritəsinin inkişafını gördük. Nədir bizi bağlayan bağlar? Bizi bağlayan bağlar Misirdə baş verən hadisələr zamanı Azərbaycan dövlətinin tutduğu mövqe. Bizi bağlayan... Ərəb baharını nəzərdə tutursunuz. Bəli. Misirdə baş verən proseslərdə Misirə olan, Misir xalqına olan... Çox böyük dövlətdir də, Misirdən söhbət gəlir. Dünya sivilizasiyasının yarandığı bir məmləkətdən söhbət gəlir. Misir əlbəttə ki, böyük dövlətdir, Misir əlbəttə ki, güclü dövlətdir, istəsəydi, istəməsəydi, budur. Və Ərəb dövlətləri içində söz sahib olan bir dövlətdir. Ərəb dövlətləri içində yeganə dövlətdir ki, Fələstin məsələsində net mövqe ortaya qoyan bir dövlətdir və hər şey kənara qoysaq, Azərbaycana münasibət bildiyimiz və bilmədiyimiz səbəblərdən çox yüksəkdir Misirdə. Tək cənab prezidentin səfərinin onun qarşılanma mərasiminə biz diqqətlə baxsaq, hər şey aydındır və bir təntənə var idi. Təntənə var idi, bir qürur var idi, bir sevinc var idi Misir tərəfində və ola bilər izləyicilərimiz və dinləyicilərimiz deyə bilərlər ki, protokol qaydalarına uyğundur. Xeyr, çox da çətin deyil. Sosial şəbəkələrdə axtarış sistemlərində yazıb digər prezidentlərin dövlət rəsmilərinin Misirə səfərlərini izləyib müqayisə apara bilərlər ki, İlham Əliyevin Misir səfəri Misir üçün bir tarixi bir gün idi və cənab prezident çox səfərlər olur hər ölkədə gecələmir cənab prezident. Hər ölkədə ikinci gün qalmır cənab prezident və cənab prezidentin bir gün orada gecələməsi, Misirdə bir vaxt keçirməsi mühüm imzalanma mərasimlərinin baş tutması, mühüm görüşləri iki tərəfli və nümayəndə heyətləri birgə görüşlərin keçirilməsi göstərdi ki, tək Azərbaycan Misirlə siyasi cəhətdən deyil, həm iqtisadi cəhətdən, həm turizm sahəsində, həm hərbi sahədə bir çox artıq gələcəkdə birgə məşqlaşdıqla bağlı müzakirələr və sənədlərin imzalanması, hətta iqtisadiyyat nazirlərimiz arasında niyyət protokolunun imzalanması göstərdi ki, biz artıq hansısa bir ölkələrə siyasi cəhətdən baxmırıq. Səfər edildiyimiz ölkələrlə siyasi əlaqələrə gücləndirmirik. Siyasi cəhətdən artıq bizim bütün əlaqələrimiz ən yüksək səviyyədədir. Biz artıq getdiyimiz ölkələrə, səfər etdiyimiz dövlətlərə, ölkə rəhbərliyi səviyyəsində iqtisadiyyat yanaşması ilə baxırıq, hərbi yanaşma ilə baxırıq və də bu onu görsədi ki, artıq Azərbaycan Cənubi Qafqazın kiçik dövləti olmasına baxmayaraq, siyasəti böyük, yumruğu hər zaman üstə olan bir dövlətdir və bu dövlətlə artıq tək müsəlman ölkələri, İslam ölkələri deyil, artıq dünyanın əzlək xalqları da pənah istəyir bizdən. Elə misal olaraq Fransanın əsarətində olan, Fransanın tapdaladığı, əzliyi kiçik ada dövlətlərinin Azərbaycandan pənah istədiyi kimi. Azərbaycanın siyasi kursundan danışmışkən fikir verirsə, müxtəlif qütblər var. Xristiyan klubu, KTMT, Postsovet məkanı, Orta Asiya Türk dünyası, Avropa. Dünyadakı bütün bu qruplar və bütün bu ailələr deyə və yaxud da qütblər deyə, bunların hər birinin ayrı bir kursu var Azərbaycanın və hər biri balanslıdır. Yəni, eyni anda bugün Misirlə Ərəb dünyası ilə münasibətlər yaxşı olduğu təqdirdə bizim həm də Avropada müttəfiqlərimiz var. Bəzən fərqli qütblərdə dayanan və düşmən ölkələrlə belə balanslı siyasət qoruya bilirik. Nədir bunun kökündə dayanan əsas səbəb? Balanslı siyasət, güclü siyasət, öz çıxarlarımızı, milli maraqlarımızı düşünən bir rəhbərin olması, güclü xarici siyasət, güclü diplomatiya, Azərbaycan Xarici İşlər Nazirliyinin yerində olması, bizim nazirlərimizin artıq əvvəlki kimi A, B, C cümlələri ilə danışmaqda deyil, sırf bunu bir tərif olaraq, bunu bir necə deyərlər, övmək kimi demirəm, bunu mən bir misal olaraq deyirəm ki, Azərbaycan Xarici İşlər Nazirliyinin duruşu
artıq yəni mesajdır. İllər öncə biz baxırdıq xarici televiziyalarda Amerika dövlət katibinin və ya Lavrovun Rusiya Xarici İşlər Nazirinin əl işarələri müqayisə olunurdu, oturuşu müqayisə olunurdu, bədən dili və jestləri müzakirə çıxarılırsa, bu cür Azərbaycan Xarici İşlər Nazirinin baxışları, bu cür Azərbaycan Xarici İşlər Nazirinin gülümsəməsi, göz hərəkətləri, əl hərəkətləri belə artıq xarici media orqanlarının diqqət mərkəzindədir. Bilirsiniz necə, yəni açıq və net desək, artıq Azərbaycan qlobal məsələlərlə məşğuldur. Bunun nəticəsi budur. Bu cür Azərbaycan artıq beynəlxalq məsələlərlə, beynəlxalq problemlərlə məşğuldur. Bu cür Azərbaycan İsrailə, Fələstinə çağırış edir. İllər öncə bu çağırışı bizə Amerika edirdi. İllər öncə bu çağırışı Azərbaycan üçün edirdilər. Amerika dövlət katibi durub çıxış edirdi. Deyirdi biz Azərbaycan Ermənistanı masaya oturmağa atəşkəsə səs deyirik. Amma bu cür nə baş verir? Bu cür Azərbaycan prezidenti tarixi bir ölkədə tarixi çıxış edir. Deyir İsrail Fələstinə masaya səs deyirəm, oturmağa səs deyirəm, sülhə səs deyirəm. Yəni bu özü özlüyündə artıq bunun bir adı yoxdur. Bunun ancaq yaşamaq lazımdır. Bu şərəfli tarixi əsrlər sonra biz başa düşəcəyik, bizim xalqımız başa düşəcək. Bu şərəfli günləri illər sonra biz müqayisə edəcəyik, araşdıracağıq, görəcəyik ki, biz necə bir tarixi missiyanı yerinə yetirir Azərbaycan prezidenti. Azərbaycan dövləti hansı tarixi şərəfli günlərdən keçir. Bu günlərdən onlardan biridir və düşünürəm ki, kaş ki, deyirəm ki, Fələstin İsrailin masa ətrafında oturulmasında az da olsa Azərbaycanın əməyi olsun və bu məsələdə Azərbaycan qətiyyətli mövqe ortaya qoyub, heç kəsə sir deyil ki, Azərbaycanın İsraillə çox gözəl münasibətləri var. Azərbaycan İsrail ilə müttəfiqdir, həm siyasi cəhətdən, iqtisadi cəhətdən, həm hərbi sahədə müttəfiqimiz İsrail bizim. Buna rəğmən, böyük bir müttəfiqimizin olmasına rəğmən İsrailin, amma daima Azərbaycana arxadan zərbə vuran, daim türklərə nifrət bəsləyən bir kiçik Fələstinin müdafiəsində bu gün Azərbaycan xalqı qalxır, Azərbaycan dövləti qalxır. Bu da onun göstərir ki, biz ədalətin yanındayıq, biz taftalananın yanındayıq, biz əzrənin yanındayıq. İsrail bizim dostumuz, müttəfiqimiz, hətta bir əzrəli geçsə qardaş dövlətimiz ola bilər. Amma biz bu gün Fələstində qətl olunan, bu gün Fələstində soyqırma məruz qalan, bu gün Fələstində az buraxılan o körpələrin yanındayıq. Biz hansı Həmasın yanında deyirik ki? Biz Həmasını dəstəkləmirik ki? Biz bu gün Fələstində körpələri dəstəkləyirik. Biz Fələstində bu gün az qalan, qətl olunan insanları dəstəkləyirik. Bu gün bir neçə gün bundan öncə Türkiyədə biz konferanslaydıq, orada mən çıxışımda dedim Türkiyə segmentinə baxırıq sosial şəbəkələrin, hər kəs Azərbaycanı təhqir edir. O ağzı pozuqlar, Azərbaycanın xəritədə harada olmağını bilməyənlər, elimsizlər, Türkiyədə bilirsiniz də, qardaş dövlətimizdə olsa oxuma yazma səviyyəsi hansı səviyyədədir? Çox elm çox aşağıdır hətta Türkiyədə. İllər öncə hətta Sayın Erdoğan hakimiyyətə gəldikdən sonra Türkiyədə inkişaf edib bu ali təhsil və ya məktəb təhsili çox inkişaf edib. Əslində çox bərbad bir vəziyyətdədir Türkiyə təhsili. Bu cahil kütlə var Türkiyədə, bir cahil kütlə. Hicablanmış, amma dinin nə olduğunu bilməyən. Əlləri dillərində Allah kəlməsi. Radikal kəsim. Radikal kəsim deyil bu. Bunlar dillərində Allah sözü, amma ürəklərində şeytan ibadət edən bir qurum. Qrupdur ki, harada Azərbaycan adı görürlərsə, hücuma başlayırlar, İsrail məsələsini ortaya atırlar və bunlara bu cavab oldu. Bu gün Azərbaycan prezidentinin yenidən dəfələrlə səsləndirdiyi fikirləri yenidən səsləndirməsi oldu və bu sokara hücumların da arxasında bu həmin qurumlar idi, həmin şəxslər idi və mən düşünmürəm ki, bunlar bunu öz başına edirlər. Bunların az öncə də qeyd etdiyim kimi bizim bəzi qonşu dövlətlər var ki, Türkiyə-Azərbaycan əlaqələrini qısqanırlar və ən pisi birisi sizlərdir. Eyni o cahil kütlədən, Türkiyədə olan cahil kütlədən, başı pozuq kütlədən bizim ölkəmizdə də var. Siz təsəvvür edin, Türkiyədə bir kosmonavt göylərə gedir, qolunda Azərbaycan və Türkiyə bayrağı yan yana. Bu adam peyçə uçub, peyçdən yerə elib, düşüb yerə və Azərbaycan bayrağını, Türkiyə bayrağını bərabər tutmaq istəyir ki, səhvən Azərbaycan bayrağını tərs tutub. Bu adam, nə bilim, istirahətdən gəlmir,
bu adam olimpiyadadan gəlmir, bu adam peçdən gəlmir. Bunu tamam da tutmamalıdır səhv. Anlayıram. Bayraq bizim üçün müqəddəsdir. Bayraq. Amma linç eləmək də düzgün. Yəni tamam yaz ona ki, qardaşım, çox sağ olun, var olun. Azərbaycanı bu qədər sevdiyinizə görə kəş Azərbaycan bayrağı düz tutaydı. Bu ayrı. Amma adamı linç edirlər. Bu türklər deyir bizim bayrağımızı deyir, düz tutmağa öyrənmədi. Qardaşım, sənin millətin nədir? Adam zaten etiraf edir ki, türk olmadığını. O şərhi yazan. O şərhi yazan zaten etiraf edir ki, hansısa baş pozuq azğınlığının nümayəndəsidir. Türk düşmanıdır. Ona görə də tək Türkiyədəki o sosial şəbəkə seqmentinin izləyiciləri, o iştirakçılar deyil, Azərbaycanda da bu kütlədən var. Amma əbəs yerədir, Türkiyə-Azərbaycan qardaşlığı elə bir səviyyədədir ki, Türkiyə-Azərbaycan qardaşlığı elə bir səviyyədədir ki, heç kəs, heç bir qruplaşma bu qardaşlığa, bu dostluğa kölgə sala bilməz. Müsahibəyə vaxt ayırdığınız üçün və studiyamıza gəldiyiniz üçün təşəkkür edirəm. Mən təşəkkür edirəm, sağ olun. Qeyd edək ki, qonağımız siyasi şərhçi Toğrul Allahverdili idi. Bəli, həftə ərzində ölkədə və dünyada baş verən əsas hadisələr həftərin ən aktual mövzularını təhlil etmək üçün studiyada sizlə mən idim. Sıravi İsmail Yaşaroğlu, sözünüzü və özünüzü qoruyun. Salamat qalın.